Söhbətimiz Məhəmməd müəllimləndir. Məhəmməd müəllim uzun illər Arçuq kənd orta məktəbinin direktoru olubdur və onun yetişdirdiyi tələbələrin səsi bugün ölkəmizin müxtəlif köşələrindən gəlir. Millətin, toplumun gələcəyində təhsil mühüm yer tutur. Bu baxımdan məktəb ilk təhsil müəssisəsi kimi önəmlidir. Bax, siz Arçuq kənd orta məktəbinin uzun müddət direktoru kimi bu məktəbin yaranması tarixi, inkişaf mərhələləri barədə xahiş edərdik ki, bir barədə məlumat verəniz. Arçuq kənd məktəbi 1924-cü ildən fəaliyyətə başlayıb Arçuq kəndində. Bir neçə il kəndin içərisindəki olan otaqlarda siniflər açılıb, orada müəyyən uşaqları qəbul ediblər o dövr üçün, oxuduqlar. İlk dəfə 1928-ci ildə 3 otaqlı yeni filideyi o dövr üçün məktəb binası tikilib. Bu məktəb binası tikilib ancaq əhalinin sayına görə uyğun olmuyub o dövr üçün. Sonradan bu əhalinin sayı artdıqca, məktəbə gələn uşaqların sayı artdıqca bunu artırmağa başlayıblar. 2 otaqlı bir dəfə artırıblar, sonra 4 otaqlı da bir dəfə artırıblar. Bunların hamısı müxtəlif illərdə olduğundan ayrı-ayrı hörgü daşlarından tikildiyində məktəb binasının özünün xarici görkəmi də o qədər xoşa gəlin formada olmuyor, uyğun olmuyordu. 28-ci ilə qədər ibtidai məktəb olur. 28-ci ildən 7 illik məktəbə çevrilir. 7 illik məktəb ta davam edibdir 38-ci ilə qədər. 38-ci ildə rayonun rəhbər işçiləri bu kənddə orta məktəb açmaq fikrinə düşüblər və bu işi həll eləmək üçün müəyyən nümayəndələr gəlib və 38-ci ildən də məktəbi təsdiqləyiblər ki, orta məktəb olsun. Həm ştamp, həm də möhür 38-ci ildə artıq təsdiqlənmiş, hazırlanmış olur, hazırlanıb o dövrdən. Ancaq çox təəssüflə ki, o zamanki rəhbərlərin zəifliyi ucubatından bu məktəbi Sarala adladıblar. Artıqda orta məktəb açmaq əvəzində Saralda açıblar. Amma orta məktəb ştambı, ondan sonra möhürü olmaq şərti ilə Artıqda 7 illik qalıb. Bu da davam edib ta 1954-cü ilə qədər. 54-cü ildə bu təkrar əhalinin sayının artması ilə qədər olaraq orta məktəb açılıb. 54-dən 8-ci sinif, 56-cı ildə də ilk buraxılışı verib. Bu buraxılışdan da indi hal-hazırda 2 nəfər mənim tanıdığım nümayəndələr qalır ki, biri Allah verdiyə Bayram, biri də Xəllov İnayət Hidayətoğlu. Birinci buraxılışımız 1956-cı ildə olub. Kitabın əvvəlcədən belə deyək ki, açılmasında ermənilər müəyyən qədər maneçilik törədiblər, istəməyiblər. Yəni, belə bir hallar olubdur yəqin ki. Nədir? Məktəbin böyüməsi, inkişaf eləməsi orada... Məktəbin böyüməsi, inkişaf eləməsi belədir. Mən qısaca onda bir balaca mənim məktəbə gəlməyim tarixindən başlamaq istəyirəm. Mən 1941-ci ildə, 40-41-ci ildə texnikomu qutarıb, ilk dəfə Sibidak rayonunun Şinəvan kənd 7 illik məktəbində müəllim işləmişəm. Bir il orada işlədikdən sonra mən 2-ci ildə, yəni 1941-42-ci ildə müharibə başlayan idi, öz kəndimizə qayıdıb gəlmişəm ta 1944-cü ilə qədər. 44-cü ilin noyabr ayında əsgər getmişəm, 26-larla bir yerikdə, 26 nəfər olmuşum. 26-larla bir yerikdə
müharibə qutaranda 1945-ci ilin noyabr ayının 30-unda da müəllim kimi ordudan tərxis olunmuşam. İndi bu orasını mən demək istəyirəm ki, mən o kənddə birinci ali təhsilli adam olmuşam. Məndən əvvəl tenqom qutaranlar olub, ancaq onlar orta təhsil üstündə. Mən 1950-ci ildə Lenin adına APİ-nin Dil Ədəbiyyat Fakültəsini qutarıb kənd rayonumuza gələndə Hallavar kənd orta məktəbinə məni məcburi göndəriblər. Mən çox çalışdım, köz kəndimizə düşəm və öz fəaliyyətimi burada davam etdirəm. Amma çox təəssüflə ki, rayon işçiləri məni buraxmadılar ki, ora 7-8 illikdir. Sən Hallavar kənd orta məktəbinə getməlisən. Mən oraya dəssə müdiri təyin elədilər. Mən 4 il 51-54-cü illərdə Hallavar kənd məktəbində dəs müdür işləmişəm. Sonra oradan dəyişmişəm Gözəldərə kənd yedlik məktəbinə. Orada da direktor işləmişəm. Bir ildə orada işlədikdən sonra elə kəndimizdə 55-56-cı ildə ilk buraxılışı verən vaxtı mən artıq kəndimizdə birinci il idi ki işləyirdim. Birinci buraxılışı o vaxtdan oldu. Bəs o kadr ehtiyatına həyata keçirdi, kadrlar, məktəbdə müəllimlərin cəlb olunması. Ümumiyyətlə, o zaman deməli bizim kəndimizdə ali təhsilli adam yox idi. İlk dəfə mən ali təhsil diplomunu kəndə mənə aparmışam. 1950-ci ildə Lenin adına apini tutarıb mənə aparmışam. Məndən sonra bir neçə Recep Həsənov, Əliyev, ondan sonra Osmanov, Mürsəl, bunlar məndən sonraya düşür. Mən birinci ali təhsilli adam olmuşam orada. Məhəmməd müəllim, o məktəbin, bizim Arçut məktəbi 3 mərtəbəli böyük bir məktəb idi. Amma əvvəl yerdə olmayıbdı. Əvvəl onun ikincisi orada bir qədər fərqli bir yanaşma olmaq Arçut məktəbinə. Mən fikrimin əvvəlində dedim ki, bu məktəbi ilk dəfə o zaman üçün 3 otaqlı götürüblər, sonra da artırmalar olur remont hesabına. Lakin bu məktəbin əvvələ birinci mənə elə açıq deyim ki, məktəb binasına heç bir oxşarlığı yox idi. Çünki müəyyən vaxtlarda 2 otaqlı bir artırır, 1 otaq bir artırır, 3 otaq bir artırmaqla deməli çox yöndəmsiz bir hala salmışdılar. Bir gün mən direktor işlədiyim müddətdə Maarif şöbəsindən bildirdilər ki, avqust konferansına müəllimlərin iştirakını təmin etdiklə nazir də gələcəkdi. Mən buna çox belə şad oldum ki, nazir gələcək, elə mən öz fikrimi orada açıqlamalıyam. Konferans başladı. Birinci təhsil şöbəsinin müdürü, o da başyan var idi. O məruzanı oxudu. Bir nəfər ondan sonra çıxış elədi, ikinci mən qalxdım. Mən qalxdım və o həmən buraxılışda da bizim məktəbin yaxşı nəticə əldə eləmişdi. Mən məktəbimizin göstəriciləri haqqında məlumat verdim və elə əsl məqsədimə keçdim ki, mən məktəb binasının ikincisi haqqında nazirin nəzərinə çatdırım. Burada həm də rayon komitəsinin birinci katibi iştirak edirdi. Ondan əvvəl də mən bir neçə dəfə həmən katibin görüşündə olub, məktəb binamızın darısqal olduğundan, Respublikanın rayon, başqa rayonlarından da bizim məktəbimizə oxumağa gələnlərin sayının artdığından məlumat verib xahiş eləmişdim ki, orta məktəbi belə deyək, binasının tikintisini tezləşdirsinlər. O da düz Allah vəkili çox bir neçə dəfələrlə mənə söz verib və lakin icrasını yerinə yetirməmişdi. Burada mən çıxışımın əvvəlində rayon komitəsinin təriflədim ki, dəfələrlə məni qəbul edib, mən öz fikrimi ona açıqlamışam, amma çox təəssüflə ki, orta məktəb binasının tikintisi hələ baş tutmayıbdı. Nazirə göstərdim, belə faktlar çəkdim ki, Makaraşın kəndi bizim kəndlə
tən gəlir böyüklüyünə görə. Orada 3 il bundan qabaq 3 mərtəbəli yeni tipli 706 yerlik məktəb binası tikilibdi. Bozabdal kəndi bizim kəndin bir böyük məhəlləsi böyüklükdə, məhəlləsi böyüklükdədir. Orada isə 2 mərtəbəli qəşəng bina var. Amma Azərbaycan kəndlərindən, nə bizim kənddə, nə Hallavarda, nə Haydarda heç birində yeni tipli məktəb yoxdur. Mən xahiş edirəm ki, hörmətli nazir, siz bu, bizim kəndə bir 15-20 dəqiqəliyinə gəlib bizim məktəb binasına baxasınız. Bu adına mən rayonumuzun rəhbərini də, sizi də xalqımızın adından dəvət edirəm. O məni dayandırdı, dedi ki, sabah saat 4-də mütləq mən gəlib məktəbin binasını görməliyəm və sizinlə görüşməliyəm. Dediyi vaxtda da gəldi. Ona qədər mən dərsə müdürməsi müəllimi, bir də ki, Valideynlər Şurasının sədri Qurbanov Məhərrəmi çağırdım və onları başa saldım ki, bunlar, bu barədə siz də öz fikirlərinizi deyin. O gələndə Məsum müəllim xahiş elədi ki, hörmətli nazir, gedək bir bizim sinif rəhbərləri, sinif otaqlarına baxaq. Sinif otaqlarının birinciyə baxdı, gördü ki, xırda bir otaqdır. İkinciyə baxdı, gördü xırda bir otaqdır. Üçüncüyə baxdı, gördü xırda bir otaqdır. Axırı daha o birilərinə getmədi. Dedi ki, dayandırdı orada gedişini və həm ikinci katibə, həm də Maarif şöbəsinə tapşırdı ki, sabahdan bu kənddə internat binasının tikintisinə başlayırsınız, remont hesabına, təmir hesabına. Qaldı ki, məktəb binasının simetə hazırlanması üçün mən bu işlə özüm məşğul olacağım yanvar ayının 65-ci ilin yanvar ayının birindən də məktəb binasının ikincisi başlayacaq. Elə də dediyim sözdə əməl etdi, sabahdan internat binasının ikincisi başlandı remont hesabına. O da bir mərtəbəli idi, deməli 3, 4, 5, 6, 7, 9 otaqdan ibarət idi. Bu, başqa yerlərdən gələn uşaqlar üçün tikilmişdi ki, orada yaşasınlar, qalsınlar, həm də məktəbdə oxusunlar. Amma biz vəziyyətimizin sinif otaqlarının darısqallığını nəzərə alaraq, onu da sinif otaqları kimi istifadəyə başladıq. Sonradan da 65-ci ilin yanvar ayından da məktəb binasının yeni tipli 765 yerlik 765 yerlik 3 mərtəbəli bir korpus, sonra bədən tərbiyəsi korpusu ayrı emalatxana və tüfəcət də bir ayrı korpusda. Bu tikintiyə başlandı. Bundan sonra məktəbimiz bir növbəliyə keçdi. Məhəmməd müəllim, sizin belə dək ki, rəhbərliyiniz etdiyiniz dövrdə ən uğurlu buraxılış, hansı buraxılış hesab edirsiniz? Ən gözəl buraxılış. Ən gözəl buraxılışdır, belə deyim ki, elə ilkindən bu işə mən orasını deyim ki, mən hələ məktəbdə oxumamışdan qabaq fikir belə kəndimizdə gələn müəllimlərin geyimini, əyin başını görürdüm və görürdüm ki, onlar çox yaxşı səliqəli geyiniblər, kalistokları var, kostyum geyiniblər, başlarında şapka, ayaqlarında tuflu. Amma bizim kənddə buna oxşar bir adam yoxdur. Hamısı kəndçi paltarında, hətta yamaqlı paltar geyinən, papaqlı kişilərdən ibarət idi. Mən düşündüm ki, mən oxuyub mütləq müəllim olacağım. Xabasızdır o, xalqımızın, xalqımıza bu barədə əlimdən gələn köməyə əsirgəməyəcəm. Elə buna görə də mən texnikumu da məktəbə daxil oldum. 6 yaşında məktəbə getmişəm. Məktəbə getməyim də çox maraqlı olubdum. Mənim hələ yaşım çatmırdı. Əmim qızı Gülüstan Əliyeva, o məktəbə gedirdim.
məktəbdən gələndə hər gün danışırdı ki, ay qardaş, məktəb elə yaxşıdır ki, həmişə bizi sırrə düzürlər, məktəbin həyatında gəzdirirlər. Sonra dərsimizdə bizi xorla oxudurlar. Belə çox maraqlıdır. Bu söhbətləri mənim çox ürəyimə yatdı. Dedim səhər mən də sənlə gedəcəm. Ancaq bundan əvvəl də mən həmişə öz bacım qədəmli, məndən 2 yaş böyük, 3 yaş böyükdür. O oxuyarkən mən də kitab aldırmışdım. Mən də elə orada dəftər aldırıb onun yazısına baxıb cüzmə qara edib yazırdım. Amma bu cüzmə qaralar sonradan çox səliqəli bir formaya keçdi. Mən elə bil ki, bacımdan da yaxşı yazmağa başlayırdım. Dəftərimi də, kitabımı da götürdüm. Gülüstanla birlikdə məktəbə getdim. Məktəbə getdim və onlar oxuduğu sinifdə mən də oturdum Gülüstanla bir yerdə. İki sıralı bir sinif otağı idi Darısqal. Orada üçüncü partada oturmuşduq. Birinci sinifdə dərs deyən müəllim, İdris müəllim içəri girdi. Məni görən kimi mən onun diqqətindən yayınmadım. Məndən soruşdu ki, bu kimdir? Məndən əvvəl əmim qızı dedi ki, müəllim, bu mənim əmim oğludur. Elə yaxşı oxuyub yazır ki, bu da oxumağa gəlibdir. Müəllim gəldi mənim kürəyimi, başımı sığalladı və dedi ki, sabahla yaş kağızını gətir, bir baxım görüm. Mən ertəsi günüm yaş kağızımı dözüyümlə barabar apardım. Müəllim baxdı, dedi ki, Məhəmməd, sən çox qaşıq olansan, həvəsin də var oxumağa. Mən də görürəm ki, sən çox maraqlısan, amma sənin yaşın çatmır. Sən gələcək il gələcəksən, yaşın çatmadığına görə. İndi bu dərsdə otur, tənəfüs olanda gedərsən, gələndir, mən özüm gəlib səni məktəbə getirəcəyim. Bu sözü deyəndən sonra məni bərk bir ağlamaq tutdu. Mən içimi çəkə-çəkə ağlamağa başladım. Müəllim mətəl qaldı, məni nə qədər sözə tutdu, qılıqladı, mən elə ağladım ki, ağladım. Axırı kimi dərs qutardı, mən çıxdım dərsə girmədim, yenə məktəbin həyatında qaldım. Bundan sonra bir neçə gün, bir 10-15 gün hər gün məktəbə gedirəm, pəncərədən onlar içərdə oxuyurlar, mən də pəncərədən durub içərdə bunlar nə yazırlar, onu yazıram, nə oxuyurlar, mən də bunu oxuyuram. Bir gün payızın ilk elə oktyabr ayının əvvəlləri idi, yağış yağırdı astadan, yuxarıdan da məktəbin qırşasının damından damcılar üstümə tökülür. Müəllim baxdı ki, mən yağışın altında yenə pəncərənin qabağından çəkilib getmirəm. Axırı ki, məni içəri çağırdı. Mən gəldim içəri. Müəllim mənim Gülüstanın deməyi ilə mənim dəftərimə baxdı. Gözlərinə inanmadı. Orada oxuyan uşaqların hamısından mənim yazdığım səliqə, sahman daha belə yaxşı idi. Bu, mənim dəftərimə baxandan sonra getdi, məktəb sinifdən çıxdı. Gedib direktorun yanına, direktorla söhbət edir ki, belə bir uşaq var, neçə gündür məktəbə gəlir, amma yaşı çatmadığına görə içəri girmir, mən demişdim. Gəlib pəncərənin qabağında durub, həmişə oxuyur, bu da bunun dəftəri, bu da bunun yazısı, belə. Bunlar mənim yazdığıma inanmırlar. Direktorun yanına mənə apardı, gəldi müəllim. Kim mənə təzə dəftər verdilər, ayrı dəftərinin ayrı bir vərəqində. Həm də dedilər ki, indi bunu yaz. Mən başladım yazmağa. Mən gördülər ki, doğrudan da bu yazıların hamısı mənimdir. Çox səliqəli, gözəl. Hesabdan da misallar verdilər, orada azad sürətdə elədim. O zaman direktor dedi ki, burax məktəbdə, qoy oxusun. Mən sabah gedəcəm, rayon maarif şöbəsi ilə bu barədə söhbət edərəm. Ondan sonra indi görə yollarla rəy verirlər. Elə də oldu, getdi səhər gələndə çox yaxşı bir
Nəticə ilə gəldi, o razılıq verdilər ki, hə, dayınlə bilə yaşın xırda dolduq yerinə. Yanvarda mən ikinci sinifə keçdim. Yanvardan ikinci sinifə, yanvara qədər, oktyabrdan yanvara qədər birinci sinifdə oxudum. Özlə sinif otağımız məktəbin o binasındaydı. İkinci sinifdə oxuyanda biz Məhəmməd Əli kişinin otağındaydı ikinci siniflər. Mən getdim ikinci sinifə. O zaman dediyim kimi hələ sinif otaqları yenə çatışmırdı. Belə bir vaxtda mən təhsilim davayı. Yedili sinifi fərqlənmədik şəhadətdən birisi ilə texnikoma qəbul oldum. Texnikomu da fərqlənməklə bitirmişəm. Ondan sonra 41-42-ci ildə Şinavanda müəllim işləmişəm. Sonra da gəlmişəm öz kəndimizə. 3 ildə burada işlədikdən sonra əsgərliyə getmişəm. Əsgərlikdən qayıdıb gələndən sonra mən təhsilimi davam etdirmək üçün əvvəlcə İrəvanda Xaçadur Abavuyan adına Pedagoji İnstitutun Azərbaycanlı şöbəsinin Azərbaycan Dili və Ədəbiyyat Fakültəsinə daxil olub oxumuşam. 2 il orada oxuduqdan sonra erməni farsçıları elə o vaxtdan da bu eybəcərliklərini davam etdirirdilər. Həmin xalqın köçürməyə başladılar, yəni bir hissəsini Muğan çölünə. Məktəbin Azərbaycanlı şöbəsinin, İnstitutun Azərbaycanlı şöbəsində Bakının Lenin adına abi, o zaman Lenin adına idi, Nəsrəddin Tusi adına Pedagoji Universitetinə göndərdilər. Təhsilimin qalan 2 ildə də burada müvəffəqiyyətlə qutardım. Qayıdıb gəldim. Mən kəndimizə gəldikdən sonra mütləq belə məktəbdən nizam intizamı birinci növbədə yaxşılaşdırmaq, davamiyyətə ciddi fikir vermək, uşaqların təhsilində irəliləməsinə nail olmaq planı ilə qarşıma məqsəd qoydum və bu uğurda ciddi çalışmağa başladım. Elə də bu gözəl nəticələrini verdi. Deməli, bizim məktəbimizin ilk buraxılışının, bir neçə buraxılışının bir-birinin dalınca çox etibarlı. Həmşə, deməli, rayonun erməni kəndlərinin bizdən də 2 dəfə böyük olan Hamza Çuman kimi, Meğrut kimi, Şahalı kimi kəndlərindən bizim uşaqların sadəcə ali məktəbə qəbulu çox olurdu. Buna görə də, deməli, mən bir az da bu mənə dil uzunluğu vermişdi, açıq deyim də, hələ belə ki, mən fəxr edirdim ki, bizim bu darısqal mühitdə bizim uşaqlarımız heç bir ali məktəblərə öz bilik gücləri ilə daxil olur və müvəffəqiyyətlər qutarırlar. Bunu, mən bununla kifayətlənmirdim, hətta uşaqların kimlərin müəllim olmasına, kimlərin həkim olmasına, kimlərin hansı peşəni seçməyə layiq olduğunu əvvəlcədən valideynlərinə, özlərinə çatdırırdım. Səndən yaxşı həkim olar, səndən yaxşı müəllim olar, səndən yaxşı mədəniyyətçisi olar, səndən yaxşı hərbiçi olar, sonra belə. Ona görə də bizim buraxılışların hamısı rəngarəng fakültələrdə, rəngarəng ixtisaslara demək qəbul olub gəlirdi. Qısa vaxt içərisində bizim öz yetirmələrimiz hesabına məktəbimə ən yaxşı müəllimlərlə o 5-6 riyaziyyat müəllimi gəldi, hamısı bir-birindən bir-biri kimi çox savadlı, ədəbiyyat müəllimi, xarici dil müəllimi, ondan sonra belə deyək, başqa mütəxəssislər də gəlməyə başladı. Bu mütəxəssislərin belə sərbəst yığılması məktəbimizin hörmətini daha da qaldırdı. Adı məktəbimizin ətraf kəndlərə də yayıldı. Bundan sonra bizim kəndimizin orta məktəbində Gözəldərədən, Stepanovanın Azərbaycanlı şöbəsini bitirən 7-ci sinifi qutaranlardan, ondan sonra hətta Saralın özündən də bizim kəndimizdə oxumağa gəldi. Şenevandan, Axta rayonunun, Razdan rayonunun, sonradan bu Axta rayonuna Razdan deyir, Razdan rayonundan, Gürcüstanın Marnaylı rayonundan çoxlu şagirdlər gəldi. Açıq kəndi ilə əlaqəsi olan adamlar ki, gəlib Açıq məktəbinin belə sağlam ruhda gözəl intizamlı məktəbi olduğunu gördükdən sonra
oradan öz uşaqlarını, öz kəndlərində məktəblərdən çıxardıb, bizim kəndin gətirib və internetdə qalaraq onlar oxumağa başladılar. Bunun sayəsində də deməli məktəbimizin adı hər yerə yayılmış deyə bilək o dövrük. Məhəmməd müəllim, adətən iş dönəmlərdə, yəni belə deyək də, qız uşaqlarının məktəbdə təhsil almasına valideynlər bir o qədər yaxşı baxmırlar. Yəni bu problemləri siz necə aradan qaldırırsınız iş dönəmlərdə? Belədən də bunun üçün biz hər gün belə deyək, davamiyyəti ciddi yoxlama gedirdi. Hər gün ya dərs müdürü ya da özüm yoxluyurdum. Girirdim siniflərə, şagirdlərin davamiyyətini yoxlayıram. Hansını sinifdən şagird qalıbsa, birinci sinif rəhbəri ilə. Ondan sonra da, deməli, özüm valideynlərlə danışıq aparırdım. Bizim hər rübdə bir dəfə ümumi valideyn yığıncağı çağırılırdı. Bu valideyn yığıncaqlarında məktəbin fəaliyyəti bütün xalq cəmaatına çatdırılırdı. Uşaqlarının yaxşı oxuyanlar üçün ayrı. Əlaçıları əvvəlcə əlaçı oxuyan uşaqların valideynləri təriflənirdi. Zərbəçi oxuyan uşaqların valideynləri ayrı qrupda adları çəkilib təriflənirdi. Orada ən axırda da kimin uşaqları zəif oxuyurdu, onların adı çəkilirdi ki, aha, bunlar belə oxuyur, bunlar da bu cür oxuyur. O valideynlərin də adları çəkilirdi. Məktəbdə stend təşkil eləmişdik. Stenddə belə əvvələ təyyarə idi. Sonra bir dənə Qaz 24 idi, sonra bir dənə at idi, sonra da bir dənə tısbağa idi. Bu istəddə uşaqların adları altında yazılırdı. Kimlər əyalaçıdır, təyyarədə gedirdi, kimlər zərbəçidir, avtomaşında gedirdi, kimlər orta vəziyyətdə oxuyur, onlar da belə deyək, atda idi, o iki alanlar da belə. Bütün bunların hamısı deməli elə əhalini hərəkətə gətirmişdi. Baxırdın ki, məhəllələrdə də, evlərdə də bu barədə ciddi söhbət gedir. Bundan başqa da, məsələn, mən valideynlər yığıncağında izah edirdim ki, ay hörmətli valideynlər, niyə uşaqlarınızın oxumasına lazımlı kimi diqqət yetirmirsiniz? Axı, siz nə vaxta qədər ermənilərə nökər olacaqsınız. Sizin özünüz gedirsiniz ermənilərin girdə qalmış kəndlərində qalxoza kömək edib, taxılını piçirsiniz, ot piçirsiniz, heyvandarlıq fermalarında mallarına baxırsınız, qonçuluq fermalarında qonlarını otarırsınız. Elə sizin uşaqlarınız da gərək sizin yolunuzu davam etdirsin. İndi bunun üçün sizdə belə qeyrət olmalıdır. Siz bu uşaqlara nəzarət edin, oxuyub geçsinlər, gəlsinlər. Hətta adımla deyirdim ki, qardaş, sən özün çobansan, sənin oğlun bu saat imkanı var ki, nə oxuyub oxumağına görə yaxşı müəllim olsun, yaxşı həkim olsun, yaxşı, məsələn, mədəniyyət işçisi olsun. Belə-belə bunlara. Təkcə Alxan Aliyevin evinə mən ayla getmişəm ki, qızının məktəbi, 10-cu sinifi qutarır, qızı məktəbə qutaran kimi onu aldı məktəbə. İlk dəfə Azərbaycan Arçut kəndindən birinci qız Zəkiyə olubdu, Aliyevə Zəkirə. O oxuyub tibb bacısı olubdu, şəfqət bacısı. Ondan sonra da yavaş-yavaş cəmaat daha ahalidə elə bilkin. Bir dəfə də məni qalxoz sədrinin seçkisində məcburi xalq əyağa qalxdı ki, sən qalxoz sədri gəlməlisən, hamı bir səslə rol çəkdi və mən 2-3 dəfə qalxdım, onlara xahiş elədim. Xahişimdə dedim ki, mən sizə öz ixtisasım üzrə daha çox kömək verirəm. İmumi halda daha gözəl köməkliklər eləyib uşaqlarınızın savadlanması işini təşkil edərək. Nəinki qalxoz sədri olub, məsələn, qalxoz işini gücləndirəm. Onu hamı da bacarar. Dəfələrlə xahiş elədim ki, məni buraya seçməyin, qoyun qalın, mən öz vəzifəmdə, öz işimdə, mən burada sizə daha çox fayda verirəm. Elə buna görə də cəmaat da məni qəbul elədi, mən öz işimdə qaldığım müddətdə xeyli böyük nəticələrə
nail ola bildim. Ya bu nəticələrə görə, bu uğurlara görə siz ermənilərdən hər hansı bir qısqançlıq, hər hansı bir qeyri adi münasibət, adi seçkilik hiss edirdinizmi? Məktəbimizin bütün işlərinə görə belə deyil. Bu barədə elə mənim bir xırda özümün elə bir yardım bir yani şey var, onu demək istəyirəm. Mən qaçmadım saxta şöhrət dalınca. Düşündüm ki, haqq ədalət yağılsın. Saxta şöhrət təmiz qəlbə ləkədir. İnsanlar da bunu bilib alsın. Düzlük gen yağılsın yerin üzündə. Yerin tapsın hər insanın özündə. Düz ilə əyrini görən gözündə şöhrət həqiqətən şöhrət sayır. Mən başqaları kimi pul verib müəyyən mükafatlar almaq, nə mən əməkdar müəllim, nə bilim, belə şeylərə getmədim. Mən dedim ki, mən əsl işimlə, mən buna görə də biz bir neçə də onlarca mən fəxri fərmanlar, tərif kromatolar verilibdir bana. İstəri Ali Sovetinin və Həmkarlar İttifaqı Mərkəzi Komitəsinin, yox, İstəri Maarif Nazirliyinin və Həmkarlar İttifaqı Mərkəzi Komitəsinin tərifnaməsinə layiq görülmüşəm, elə bir tərifnamə var. Ermənistanın iki dəfə yenə Təhsil Nazirliyinin tərif kromatasına layiq görülmüşəm, oruları var. Bundan başqa da rayonun əlaqədar təşkilatlarının hamısından onlarca məndə şəhadətnamələr var, fəxri fərman və belə deyək, tərif kromataları var. Məhəmməd müəllim, bir Arçut kənd məktəbində praktik məşqlərə daha çox üstünlük verilirdi. Yadımızda da o vaxtı tutaq ki, coğrafiya dərsi coğrafiya kabinetində keçirilirdi. Məsələn, fizika kabinetində, kimya və orada daha çox belə deyək də praktik məşğələlərlə şagirdlərin o dərsi mənimsəməsi daha yaxşı şərait yaradırdı. Bax, bu barədə fikirlərinizi bilmək istərdik. Deməli, məktəb binası, dediyim, mən qabaqçadan dedim ki, 65-ci ildən məktəb, yeni tipli məktəb binasının tikintisinə başlandı. Elə məktəb tikintisi başa gəldikdən sonra da biz bir növbəyə keçdik. Bütün sinif otaqları, həm köhnə, laf iftidaydan olan o məktəbdə, sonra internat da üçü də məktəb sisteminə keçdi. Hamısında siniflər oldu. Ancaq bir-iki otaq ayırmışdıq ki, o başqa yerlərdən gələn uşaqlar üçün. Ona görə də bizim şəraitimiz çox yaxşı oldu. Buna görə bütün fənlərin hamısının ayrı-ayrı kabineti var. Fizika, kimya, ondan sonra biologiya, ədəbiyyat, coğrafiya, elə bir fən yoxdur. Emalatxanada məsələn evdarlıq, ondan sonra dülgərlik kabinətləri var idi ki, bunların hamısı. Sonra laboratoriya ayrı idi, tamamilə ayrı bir otaqda. Şəraitimiz gözəlləşdiyinə görə biz bir növbəyə keçmişdik. Dərslər də bununla gedirdi. Hər gün dərsin dediyim kimi yoxlama gedirdi. Gecikən uşaqlarla ayrı. Ondan sonra söhbətlər aparılırdı. Ona görə də məktəbimizdən izlənicilən yaxşı idi. Mən elə bir faktı sizə təsdiq eləmək üçün deyə bilərəm ki, bir gün bizim məktəbimizi qutaranlardan onlarca kadrolar yetişmişdim. Baytar həkim, agronomal təhsilli, zootexnikal təhsilli, belə ali təhsilli kənd təsərrüfatı mütəxəssisləri yetişmişdi. Ancaq bizim belə bir dövrdə bizim kəndimizi yenə ermənilərdən gətirib rəhbər qoydular ki bu ixtisadçıdır gəlsin. Elə oldu ki, Əli müəllim Çarallı bizim kənddən gedəndə onun yerinə sərkçiyən familiyalı bir məri gətdilər ki, bu olacaqdır. Halbuki özümüzdə artıq ali təhsilli mütəxəssislər var idi. Baytar həkim də, zootexnik də, agronom da var idi. Mən məcburiyyətdə qaldım, onlar həmişə bana deyirdilər, bizi nə oxudursun, bizə ki, burada iş vermirlər ermənilər. Bizə iş ki, vermirlər, biz burada qalıb, burada bir qədir işləyirik, nə bilə, bombaş işləyirik. Doğrudan deyilə idi. Mən partiyaçıların arasında qısaca söhbət keçirdim ki, biz bu gələn
gətirdikləri nümayəndəni qəbul eləməməliyik və biz bunun əvəzində öz kəndimizdən olan mütəxəssislərdən birini buraya seçməliyik. Bu çox ciddi, uzun çəkdi. Gələn adam ikinci katibi idi, Sarkisyan da gəlmişdi o yanında. Biz onu qəbul eləməkdik. Qəbul eləmədik ki, özümüzün qadrolarımız var. Mütləq bu qadrolardan birini qoyub, bu gəlib həm bizim cəmaatdan tanış olana qədər, bizim ölürüşlə, yəni əkin yerləri ilə tanış olub, hansı yerlərin hansı bitkiyə daha faydalı məhsuldarlığı var, onları bilənə qədər hazır bizimkilərin özləri bilir. Katib, ikinci katib, birinci katiblə xeyli danışdı. Çox danışdıqdan sonra katib dedi, yaxşı, onda siz partiya yığıncağında sözə qoyun, hasını qəbul edirlər, o qalsın. O elə oldu ki, biz öz qadromuzdan Bayramov Məhəmməd Hüseynoğlu nəzərdə tutduq, o sovxozda direktor oldu, Sarkisyanı qəbul eləmədik. Bu da çox ağır olmuşdu katib üçün, birinci katib üçün ki, onun göndərdiyin namizədi biz qəbul eləməmişdik. Ona görə də məktəbə bir yoxlama göndərdi. Qisas almaq üçün? Qisas elə bil ki, məni işdən çıxartmaq üçün. Bir gün səhər tezdən idim, bizim evimiz də yolun qırağında, rayonla gələn yolun qırağında olduğundan səhər tezdən idi, yoldaşım gəldi, dedi ki, kəndə 3 dənə qazı 24 gəldi. Mən də çörək yedim, dedim, böyük kənddir, kim bilir, kimin evinə qonaq gəlib, ya elçi gəliblər, nədirsə. Və mən inanmadım ki, katib məndən qisas almaq üçün bu komandanı göndərmiş olar. Mən çörəyimi yedim, yola çıxdım, baxdım ki, məktəbin köhnə binanın yaxınlığında bizim texnika işçilərdən biri orada dayanıb durur. Dedim, adam da durur orada, həmişə çoxlu adamlar yığılır, dururdu. Gəlib buna çatanda dedi, ay qağa, məktəbə qədər erməni gəlib ki. Mən o saat barmağımı dişlədim ki, bu mənim haqqımdadır. Mənə qarşı təşkil olunmuş gəlib. Gəldim ki, bir nəfər dərsdə müdürün yerində oturubdu, 9 nəfərdilər. Biri orada oturub qalanlarda divanın və stullarda əyləşiblər, mən salam verdim, bunlarla əl tutdum, görüşdüm. O dərs müdürünün yerində oturan məndən soruşdu ki, gəl Aliyev, nətər dişlər? Dedim ki, babət dişlərdir, gedir də, işlədikən işləyir, zərər yoxdur. Bir az belə söhbətdən sonra dedi, olarmı sənin kabinetinə gedək? Dedim, gedək. O qalanları qaldı, bir də mən gəldik mənim kabinetimə. Mən öz kürsümü göstərdim ki, sən orada otuyunan. Dedi, yox. Beləcə qabaq qarşı otduq. Dedi, yoldaş Əliyev, bilirsən nə var? Biz bu komandanı katib göndərir. Sən məktəbə frontal yoxlamalıyıq. Dedim, daha katib rayonun rəhbəridir. Onun dediyi dedikdi, göndəribdi yoxluyum, ancaq mənim səndən bir xaişim var. Dedi ki, nədir? Dedim ki, xaişim ondan ibarətdir ki, sənin oğlun qızın varmı? Deyəndə bu, belə çox qəribə oldu ki, mən bundan məktəbdən uzaq bir ayrı sual verdim. Bu dedi ki, necə? Dedim ki, sənin oğlun qızın varmı? Dedi, oğlum da var, qızım da. Dedim, sənə ant verirəm oğlunun qızının başına, yoxlama çox düzgün gedəcək, saxtakarlığa yol verilməyəcək, yoxlansın. Yoxlama qutarandan sonra pedagoj şurada burada yoxlamanın nəticəsini açıq kütlə müzakirə eləyəcək, protokollaşdırılacaq, ondan sonra da sizə Allah yaxşı yol versin. Onlar deməli, bütün məktəbinin elə bir sahəsi olmadı ki, oraya yoxlamasın. Hətta inventarizasiyaya qədər. İnventarizasiyaya qədər yoxladılar ki, görək, bu oraya verilən inventarlar yerindədirmi, yoxsa başqa yerə götürülüb, aparılıb, mənimsənilib. Birinci yoxlamada cəmi cümlətəni 11 nəfər birinci dərsə, bir növbəli olduğundan birinci dərsə
11 nəfər gecikmə olmuşdu, onu saxlamışdılar. Ən çox tapdıqların böyüdü. Pionerlərdən 35 nəfərin döş nişanı yox idi. Ondan sonra oktyabrlərin, qalistokları yox idi. Oktyabrlərdən 27 nəfərin nişanı yox idi. Belə-belə şeylər. Amma hansı dərslərdə yoxlama oturmuşdular, o yoxlama vermişdilər. Hamısı 75-dən yuxarı olmuşdu faizimiz. 75, 78, 80, 83, 89 da faiz verən olmuş. Belə nəticə çox yaxşı olmuşdu. Yoxlanmışdılar. Qutarandan sonra, 3 gün yoxladıqdan sonra pedagog şura çağırıldı. Bunları yoxlamanın nəticəsi verildi. Bu, ondan sonra getdilər. Aparır, həmin aktı təqdim eləyəndə katib onu söhür, biyavır edir ki, mən səni göndərdim ki, onu çıxartmaq istəyirik. Nöqsanlar topla gətiyinlə, işindəki nöqsanlar. Sən bunu gətiribsən ki, mən onu mükafata təqdim eləyəm. Onun yanında da axtını çırıb, tulam bunu sonradan bir dəfə görüşdük, həmən adamın özü dedi. Dedi ki, bax, belə bir vəziyyət oldu, məni biyabır elədi ki, mən səni göndərmişəm ki, nöqsan gətiyinlə mən onu işdən çıxartmaq. Sonra da bir 3-4 gündən sonra bir komanda da yenə gəldi, onlarda da onların da yoxlaması heç bir nəticə vermədi. Nəticə beləliklə mən öz işimdə qalıb işləməli oldum. Məhəmməd müəllim, bu məktəblərin belə deyək də reytinqini müəyyən edən şeylərdən biri də göstəricilərdən biri də odur ki, yaxşı oxuyanların sayının çox olmasıdır, institutlara girənlərin sayının çox olmasıdır və bir də medal alanların sayının çox olmasıdır. Bax, sizin o rəhbər vəzifədə işlədiyiniz müddətdə, yəni direktor olduğunuz müddətdə medal alanların sayı nə qədər olur ümumilikdə? Medal alanların sayı mən elə adımla deyim. İki nəfər Borçalıdan gələn olan uşaqlardan olur. İki nəfər. Dörd nəfər də bizim öz kəndimizdən. Altı nəfər. Altı nəfər olubdu, bu altı nəfərdən Əliyev İlhamdı mənim öz oğlumdu, Qurbanov Sədidi, ondan sonra İsmailov İmdatdı, sonra Binnətov Sevişdi, sonra Hacıyev Hüseyin var idi. Biri də birinin familiyası yadımından çıxıb oğlanın adı Lətif idi. O da Boşalının Mənaoli kəndindən gəlmişdi. Sonra mənim vaxtımda, mənim dənə direktorumun az faizində Bəhman müəllim, bir də Bəhman Yolçiyev, Bəxtiyar müəllimin oğlu, bir də Məsim müəllimin qardaşı Məhəmməd. Bunlar medal alıblar. Bir şey də deyim, bizim kənd məktəbi, yəni Artuq kənd məktəbi o zonada, o kəndlər içindən böyük məktəblərdən biriydi. Nə qədər şagird təhsil alırdı orada? Deməli, mən təhsil götürən vaxtım 690 nəfər idi. Bu, o deməli, müharibə illərinin, o doğum az olduğundan, müharibə illərinə düşdüyündən doğum az olmuşdu. Ona görə o dövrdə aşağının sayı aşağı düşmüşdü. Ancaq mən oxuduğum, mən direktor olduğum müddətdə ən çox rəqəmli 789 nəfərə qədər qalxdı. 789 nəfərdən yuxarı daha çıxmadı, ondan sonra o səviyyədə qaldı. Müəllimlərimizin sayı nə qədər idi? Yəni, müəllimlərin sayı, deməli, elə bir ixtisasçı yox idi ki, elə bir ixtisas sahəsi yox idi ki, onun xüsusi ixtisasçısı olmasın. 6 nəfər riyaziyyat müəllimi idi, 3 nəfər kimyaçı var idi, 2 nəfər coğrafiyaçı var idi, 4 nəfər tarixçi var idi. Ondan sonra xarici dil müəllimlərindən belə deyək, 2 nəfər xarici dil, rus dil müəllimləri peydad oldu Güləvər, o dövrün müəllimələridir. Siz burada da müəllim işlədiniz. Yəni, o təhsil sistemində, kənddəki məktəblə, buradakı məktəb arasında dağların başı ilə ayağı qədər fərqi var idi, ətəyi qədər.
Demək o burada mən 92-ci ildən 2010-cu ilə qədər məktəbdə müəllim işlədim, sadə müəllim, dil ədəbiyyat müəllimi. Yalnız bircə məsələ müzakirə edirdi, bircə qiymət, daha özcə şeyə toxunma, nə dərs işitmək var buydu burada, nə müəllimlərim belə deyək, bir-birinin dərsində oturub metodiki mühazirələr oxunması, açıq dərslərin keçirilməsi burada yox idi. Amma orada demək, hər ay açıq dərslər keçirir. Açıq dərslər elə belə kəskin təhlil olunurdu ki, elə bil ki, burada oturanlar bir-birinin düşmənidir. Üç qutarandan sonra Mehran qardaş kimi noksanları açıqladıqdan sonra, təhliflər verildikdən sonra bir-birindən çox səmimi dost rəftar edib, hətta gedib o bir məclisdə yiyib öz içirdik. Siz o vaxtı, sonuncu deportasiya zamanı kənddə əhalinin qorunmasında, mütəşəkkil qaydada çıxarılmasında önəmli rol oynayan şəxslərdən, ziyalılardan biri olmuşsunuz. Aydındır. Onunla bağlı da, məsələn, xatirələrimiz nətər qaldı, oradan cəmaat necə çıxdı, hansı şəraitdə çıxarda bildiniz o insanları? Hələ qulağasının. Deməli, bu məsələ orada gizli fəaliyyətdə davam edildi. Hələ ki, 1960-cı illərin 61 idim, bilmirəm, 62-ci il idimi bir gün gətirib katibin olduğu kabinetin pəncərə belə qapısının altından bir dənə içəri kağız atmışdılar. Bu kağız erməni vətənpərvərlərinin azadlıq təşkilatı tərəfindən yazılmış bir dənə məktub idi. Belə deyə o belə adlanır. Hayqaqanın Hayrənə Sirneri azad tutuyan qazma gir tutuyan. Bu erməni vətənpərvərlərinin azadlıq təşkilatı adlanır. Bu azadlıq təşkilatı elə o vaxtdan böyük Ermənistan xulyası ilə yaşayaraq ermənilərin arasında gizli təbliğat aparırdı, pul toplanırdı. Pul toplanırdı ki, Qarabağ alınması elə o vaxtlardan var idi. Ancaq onlar bizə qarşı həmişə ikinci dərəcəli münasibət göstərirdilər. Bizim işlərimizi o qədər də qabarıq gözə üzə çıxartmırdılar və heç tərifə də layiq görmürdülər. Onlar həmişə məruzələrində Azərbaycan kəndlərinin kənd sovetinin işini də, qalxoz və sovxozun işini də ikinci plana salırdı, bizdə gerdə qalmış kimi göstərirdi. Yalnız bircə məktəb məsələsinə gələndə Arşudun məktəbi birinci çəkilirdi. Aynla başladım, mən bunu bir dəfə özlərinə dedim, nə yaxşı siz elə Arşudun aynla başladığına görədim. Dedilər, yox, doğrudan da sənin məktəbin, məktəb kimi çox qabaqçı məktəblərdən biridir. Adətən ermənilər, Ermənistanda bizə olan... ikinci dərəcəli doğuyla, beşinci, altıncı dərəcəli bir xalq kimi baxırdılar. Onlar öz uşaqlarının içərisində Azərbaycanlılar Gehtot Türk deyirdilər, Gehtot Türk. Buna da bir misal gətirim. Bir gün yanvar ayıdı, təzə ildi. Bizim Maruş şöbəsində həmişə biz gedib onların bayramlarını təbrik edirdik. Ya, kanyak götürüb gedirdik. İnspektorlardan Yesayan Qurqan var idi, onun evinə getmişdik. Vatanan direktoru Əli müəllimlə bir yerikdə elə təzə il süfrəsinin başında darısqal bir girdə idi, balaca bir otaqda oturmuşduq. Məclisin aşağı ayaq tərəfində hələ baxça yaşlı bir qız uşağı oynayırdı. Mən Məhəmməd müəllim götürüb bakalımı içəndə onun həyat yoldaşının adını çəkdim və dedim ki, bacı, bacı deyəndə o uşaq oradan tez döndü mənim üzümə, xeyli baxdı. Baxdıqdan sonra oradan
stolun, qabağı stolun altından girdi, iməkliyə, iməkliyə gəlib atasının yanından çıxdı. Atasının yanından çıxdı, onun qulağına nə isə pişirlədi. Onunla da mən yanaşı oturmuşuq, belə zənnəməni kimi. Bu, mənim üzümə baxdı, güldü. Bir də bunun çəkdi qulağına nə isə uşaq pıçıltı ilə dedi, mən onu eşitmədim ki, nə deyim. Sonra atası dedi ki, bu bilirsən nə deyir, İngir Aliyev. Bu deyir ki, belə də mədəni türk var. Yəni, o deməkdir ki, ermənilər həmişə öz evladlarına körpə vaxtlarından azərbaycanlarını cəxdot türk adlandırırdılar. Cəxdot kimi, türk kimi qələmə verirdilər. Həm də onlara, onlarda belə bir misal, elə belə dövrüyə düşmüşdür. Çıxdın küçüyə, öz uşaqlarına belə nəsiyyət verirdin. Çıxdın küçüyə, gördün ilan var. Sən onu çalış, öldür. Əgər öldürə bilməsən, zərər yoxdur. Öldürməsən də sonra öldürərsən. Amma çıxdın küçüyə, gördün türk var, öldür. Öldürməsən, sən xalqın düşmənisin. Xalqın düşməni, türk öldürməsən, sən xalqın, öz xalqımızın düşməni. Gör, bax, bunlara hələ bu millət öz uşaqlarına belə tərbiyə verirdi. Biz isə əksinə deyirdik ki, bu qurgin əməndir, bu hayqaz dayandı, bu nəvlim mən belə tərbiyələr verirdik. Onlar elə deyirdilər, biz də belə deyirdik. Bəlkə biz daha humanist yanaşmışıq, ondandır. Bizim humanistliyimiz elə o vaxtda var idi, indi də var, həmişə də var. Biz heç kəsi təhqir eləmirik, heç kəsdən özümüzü üstün tutmuruq. Biz öz mədəniyyətimizi, öz millətimizi həmişə sevmişik, yenə də sevəcəyik. Sevməklə də yanaşı olaraq onun yolunda, laf canımızdan keçməyə də hazırıq. Məhəmməd bəy, bu son deportasiyadan 30 il keçir. 30 ildir, elə də ki, insanlar oradan öz yurt yuvalarından ayrılıblar. Deməli, 88-ci ilin may aydı. İyun ayının əvvəlləri idi. Məktəbdə şagirdləri imtihanlara buraxmışdıq. Biz də o şofer Həsənin önünün böyründə bir nərdixana təşkil eləmişdilər. Orada adamlar yığılıb, indi o sizin də yadınızda olar, nə bilim mən. Orada həmin nərdə oynayırdılar, danışanlar danışırdı, nərdə oynayan nərdə oynayırdı. Mən də gəlib orada oturmuşdum. Bir gün axşam tərəf idi, may ayının da son günləri idi. Bir də baxdıq ki, aşağıdan bir neçə yenə minik maşını gəldi. Qazı 21 də var idi, qazı 24 də var idi. Gəldilər, bizim qarşımızda dövrə vurdular, o meydança kimi yerdə maşınları əylədi. İçindən qalış toxlu bir neçə nəfər, 4 nəfər adam gəldi. Gəldilər, bizə salam verdilər. Baxdılar ki, bunların içində hamısından yaşlı mənim. Mənə dedi, olar mı ki, bir bəri gələsən? Mən qalxdım, bunlardan biraz maşınlara tərəf kənara çəkildim. Mənə dedilər ki, bu daşnaqlar quduruqlar. Bu ilin payızında böyük qırğın eləyəcəklər. Sənə biz Azərbaycan ermənisiyik, Şamxorun ermənilərindənik. Amma indi hazırda Yerevanda Zovet İnstitutunda müəllim işləyirik. Biz bu məqsədlə gəldik ki, bizim kəndlə sizin kəndi dəyişək. Daha siz o qırğına qalmayasınız. Qırğına qalmayasınız. Bu, bana bu sözləri dedi və mənə belə bir sözlərdə dedi ki, bir həftə, gələn həftənin 6-cı günü gələcək, yəni üzümüzə gələn 6-cı gün gələcək. Yonatan, sən kənd cəmaat arasında bu fikrimizi yay, gör cəmaat razılaşırsa, kəndi kəndlə dəyişək, belə. Mən buna dedim ki, bu elə şey olarmı? Yəni, dedi, yox, mütləq bu olacaqdır. Dedim, bu Sovet dövləti, Komünist Partiyası buna icazə verməz axı, biz qardaş kimi dolanmışıq, bir-birimizdən mehriban, səmmi,
bir-birimizin evinə gedib gəlmişik, xeyrində, şərində iştirak eləmişik. Nə oldu ki, birdən-birə sizin millət belədir? Dedi, daşnaqlar bunu eləyəcəklər. Mən vaxtında sizə deyirəm. Və biz də gəlmişik, sizin kəndlə bizim kəndi dəyişək. Biz bu gəlib buralardan soraqlaşmışıq, ermənilər sizin kəndi bizə salıq verir. Mən də bunları eşitdim, bunlar mənlə danışandan sonra vaxt qoydular ki, həftənin 6-cı günə kimi, sən bu işi gör, 6-cı gün gələcək. Getdilər. Mən bunlardan ayrılanda bizimkilər dedilər ki, nə deyirdilər, dedi bəyək. Yenə burada da mənim kim deyənlər oldu. Sovet dövləti ölüb bu Komünist Partiyası. Harada qalıb ki, bunlar gəlsinlər, azərbaycanlıları qırsınlar, yaxud filan eləsinlər, belə. O, heç kimi inanmadı, hətta kəndimizin rəhbərləri də. Hətta bizim özümüzün kəndimizin rəhbərlərindən bir paraları da məndən gördü kimi. Güya, mənim oğlum burada yoxdur, qızım burada yoxdur, özüm də köçmək istəyirəm, cəmaatı ağzına əyib cəmaatı köçürmək istəyirəm. Ona görə bu təbliğatı mən bu fikri yaymışam. Axırı ki, bunlar razılıq olmadı. Həftənin sonuncu günüydü, bir də bizim qonşu Bahar gəldi ki, Məhəmməd müəllim, sizin evə bir sürü erməni gəlibdi, bir dəstə. Get, bir sənin çağırırlar. Getdim ki, doğrudan həmən adamlardı, gəliblər. Yoldaşım da nərdi verib, nərdi oynayana bax, şahmat oynayana bax. Mən də bu, gəldim, görüşdüm. Söhbətə əsnəsində aydın oldu ki, bizim cəmaat razılaşmalı. Onlar yenə təkrar dedilər ki, özünüz biləsiniz, cəmaatınızın get düzgün başa sar. Nə vaxt lazım olsa nömrə də verdilər bana ki, bu nömrəyə zəng görünlə biz gəlib sənlə yenə görüşüb, əgər razılıq olsa, ki, köçmək razılıq olsa, gəlib sənlə görüşərik və bu işi təşkil edərik. Belə də oldu. Bununla da nə bizim kəndin cəmaatı razılaşmadı, nə də belə deyək, köçməyə meyli olan olmadı. Qaldıq ta fayda qədər. Elə oldu ki, artıq da ermənilər Daşnaq Partiyası da rayon komitələrinin adını dövdülər, işdən kənarlaşdırdılar. Özlərinin nümayəndələrini qoydular çatıbın yerinə. Saral kəndi bizdən iki gün qabaq Saralın Çibdak rayonunun partiya komitəsi, İkirək komitəsinin sədri, Naçallı Himelisə, ondan sonra Daxili Təhlükəsizlik İdarəsinin müvəkkillərindən biri gəlmişdilər, onları təşkil eləmişdilər ki, iki və bir samasfal vermişdilər ki, evinizdən qırıq söhük gözə gələn beşinizdən nəyiniz var götürün. Samasfanların nömrəsini də yazıb, kimin beşə hansı sasma samasfaldadır, o beş sahibinə vermişdilər ki, siz özünüz gedəcəyiniz avtobusla, maşınları, şoförlərin özü Qazaqda sizə gedəcəksiniz, Qazaqda həmən maşınlardan öz beşinizi götürəcək. Gəlib, aparmışdılar Lermontovla Həmzə Çumanın arasında bunların avtobusu güllələmişdilər, üç nəfər Saraldan ağır yaralandı, amma ölən olmamışdı, ağır yaralanmışdı. Maşınları da hamısını talayıb, hər kəş öz qapısına aparmışdılar, maşını da gəlib elə. Bu əhvalat olmuşdu. Bir gün də elə oldu ki, mən yenə evdə idim. İcraçız gəldi, mənə çağırdı ki, rayondan adam gəlib, rayon partiya komitəsinin katibi, icra komitəsinin sədri, ondan sonra prokuror, naçalnikisə, sofo direktorunun idarəsindədir, səni də çağırırlar. Getdim ki, əyləşiblər onlar, bizim də partiya təşkilatlarını çağırıblar, Kəsovet sədridir, sofodun direktoru Bayramov Mamətdir. Sonra kənsovist sədiriydim, dedim mən. Mən daha hamıdan gec gəldiyimə laf kənar stolda oturmuşdum. Katib də sofoz direktorunun da oturub başladı ki, bilirsiniz nə var? Öndə bu gələn katib tamamilə təzə katibdir.
bizim ki o vaxtıyla olan katib deyil. Bak, bu, çünkü bana evvela bana dediler ki, bu indi bizim rayon komutasının birinci katibidir. Petrosyan familiyalı bir nöferde otururdu. Ben de daha önce tanıdım ki Petrosyan da rayon komutasının birinci katibidir. Ondan sonra bu başladı ki Arçut kendi bizi deyin, bize çatan məlumata göre çok kabakçıl kent olup hem sovxoz işinde, hem kalxoz dövründe, hem de məktəbinde çok büyük ilerlemeler olubdu. Bütün bunlara göre hem de çok halk, çok qonaqpərvər olubdu. Belə tərif edir, biz buna göre gelmişik ki, sizin təntənəli sürətdə köçürək. İndi aşağıda da mənim de hiç xəbərim yoxdur. Bizim elə o qoltuq bağının yanından da aşağı bir 60-70 samasval getiriblər, orada əyliyiblər. İndi hərəyə 2 və 1 samasval verəcək. Nə başarır, öz evindən qiymətli şeylərindən götürsünlər bir maşın dolusu. Özləri avtobusla gedəcəkdir, maşınlarına da şoförləri aparır, Qazaqda sizə təhvil verəcək. Bu formu danışandan sonra sovxozun direktoru da razılaşdı, Məhəmməd müəllim, hə, yaxşı edirsiniz, sağ olun. Çar Sovetdə razılaşdı, partiya təşkilatlarla razılaşdı, sıra gəldi, çatdı bana. Mən qalxdım, dedim əvvələ, çox sağ olun, çox razıyıq ki, siz böyük humanist bir qayğı ilə bizim kəndimiz cəmaatına yanaşırsınız və gəlib bu tövbiyyəni edirsiniz. Yoldaşlar da razılaşdı. Amma mən məktəb direktoru kimi, mən buna narazıyım. Dedim, niyə? Dedim, ona görə ki, bizim də taleyimiz Saral cəmaatının taleyi kimi olacaqdır. Onları Lermontovla Hamzə Çumarın arasında güllə boran elədilər, ermənilər. Mallarını talan elədilər. Bizimkini də Hamzə Çumarla Felatoğun arasında eləyəcəksin. Mən, əgər siz bizə ürəklə kömək eləmək istəyirsiniz, mən təhlib eləyirəm, samasval olmayacaq, bortaboy maşın olacaqdır, bortaboy maşın. Hər evə bir maşın verəcəksin. Sovet ordusundan da 3-4 tank gələcəkdir. Biri kolonnanın əvvəlində, biri ortasında, biri də axırında. Bizi kolonna köçürəcəkdir. Əgər bunu təşkil eləyə bilirsiniz, hə, təşkil eləyə bilmirsiniz, samasvarlanlar olmayacaq, mən narazıyam. Dedim də çıxdım eşiyə, ikinci mərtəbədən cəmaat da idarənin qabağına yığılıb, xəbər yayılıb ki, buradan Həsən Soydöv gələcəkdir, Nazirlər Sovetinin sədri. Gələcəkdir, köç işini təşkil eləməyə. Mən dedim, ay cəmaat, bizim rayonun rəhbərlikçiləri gəlibdilər bu məqsədlə. Kəndimizin rəhbərlərinin hamısı razılaşdılar. Tək mən razı qalmadım. Belə razı qalmadım ki, dedim Saralıları filan yerdə güllələdilər. Bizi kimlərdən filan yerdə güllələyəcəklər. Bizə bu şəraiti yaratsanız biz keçərik. Yox, əgər Sovet ordusundan buraya kömək gəlib bizi sapravajda eləməsəm, yola salmasam, mən narazıyam. Mən belə deyəndə, dedim də və çıxdım. İndi siz bilirsiniz, rəhbərlərimizin mi sözünə qulaq asırsınız mı? Hamısı bir ağızdan dedi, Məhəmməd müəllim, sən harayan, biz doğruya. Heç bir kimiz bu təhlibə razı qalmırıq sənləlik. Belə də razılaşdılar. Ondan da 7-si günü zəlzələ oldu. Zəlzələdə də mənim yoldaşımın qolu qırıldı, bir neçə nəfər də yaralandı. Ondan sonra ermənilərin başı qarışdı, komendasadı yarandı. Ondan sonra da kolona verdilər bizə, o kolona ilə maşınlarla bizi boyu daşıdılar kənara. Belə. O toxunmadıq qaldı. Mən bildiyimə görə hansısa ildə demək
məktəbdə oxuyan buraxılışda da, buraxılış uşaqlarının 20 nəfərindən çoxu institutə girib. O elə bir şey olub da, elə mi? 19 nəfər. Aha. 19 nəfər institutə giribdi. 4 nəfər də texnikuma girib, cəmi demək onu da hesab eləsək 23 nəfər. Bu Gülşən müəllimə, bizim mənim öz qızım, bir də Fatma Qurbanova, sonra Tamara, Sədi, ondan sonra onların buraxı, bir Sədi deyirəm, onların buraxılışında olubdu, 19 nəfər gəlib təhsilə giriblər, 4 nəfər də texnikum. Bu olubdu 69-70-ci dərs ilində. Aha, 79-cu. Məhəmməd müəllim, bir sualımız yarımçıq qaldı, onu xahiş edərik, cavab verəsiniz. O iş dönəmlərdə, məktəbin iş vaxtlarında, o qız uşaqlarının məktəbə cəlb olunmasında o problemlər yaranmırdı ki, məsələn, o valideynlər o vaxtı qız uşaqlarının məktəbə qoymasını istəmirdilər. Yox, düdüm, bu laf əvvəlləri, dediyim vaxtı, o ki, yetirlik olan vaxtı uşaqlarını məktəbə qoymayan, məktəbdən yayındıranlar olurdu, onda mənim özüm oxuyan vaxtlarımda. Ancaq məktəb artıq formalaşmışdı. Məktəb formasına düşmüşdü, icbari təhsildən kənarda qalmağa elə Ermənistanın özündə ciddi fikir verilirdi. Əgər bilsələr edilər ki, bir nəfər, iki nəfər, beş nəfər icbari təhsildən kənara qalıb, o məktəb direktorunu cəzalandırırdılar. Ya işdən kənarlaşdırırdılar, ya töhmət verirdilər ki, niyə sən bunu düzgün hesaba taparım? Məsələn, uşağı məktəbə tam təmin eləməmişsin, belə bir şey var idi. Ona görə də məktəbə hamı cəlb olunurdu. 7 yaşı tamam olmuş uşaqların hamısı bir nəfər kimi məktəbə cəlb edilirdi. Amma oxumaqda belə yayınmalar var idi. Bəzən baxırdın ki, uşaqlar elə deyək, səhlənkarlıq edirdi, lazım iki mürəhinə oxumağa meyil göstərmirdi. Gəldim mən, kənd arası oyunlarla aşıq oynayırdılar, pul oynayırdılar, ləhbi oynayırdılar, belə şeylərlə məşğul olurdu. Buna qarşı da bizim ciddi deməli, mübarizəmiz başlamışdı. Biz həmişə deməli, məhəllələrdə olurduq. Hər ürübdə bir dəfə bütün kəndi məktəb müəllimləri axşamlar gəzməli idi, uşaqların ev şəraitini yoxlamalı idi. Bir tərəfdən, məsələn, mən 3-4 müəllim mənim yanımda, dərs müdürü 3-4 müəllim onun yanında, həmkarlar təşkilatı 3-4 müəllim onun yanında, partiya təşkilatı 3-4 nəfər onun yanında hərlənirdi, valideynlərlə söhbət aparırdıq, onları işə başa salırdıq ki, qardaş uşağı oxumaq lazımdır, oxumanın üçün də şərait lazımdır. İndi əvvələ şəraitlərini oxuyurduq, görək bunlar doğrudan da lazımı şəraitlə təmin olunubdur, yoxsa yox. Bax, belə, buna görə də məktəbdən nizam-intizam çox qaydasına düşmüşdü. Öz axarında normal vəziyyətdə gedirdi. Məhəmmədəm, sonuncu sualımız bir ziyalı kimi, bir təcrübəli aqsaqqal kimi həm öz yetirmələrinizə, həm gənc nəslə nə nəsiyyətləriniz, tövsiyələriniz olardı? Mən o vaxtı da deyirdim ki, əgər siz daimi çörək qazanmaq istəyirsiniz, birinci növbədə təhsilə sahib olmalısınız, təhsilli olmalısınız. Bu uğurda da mübarizə aparırdım əvvəldən qədər və buna da nail olmuşam Allaha şükür. Mənim dövrümdə elə bir adam, belə deyək ki, oxuyan uşaq olmuyor ki, onlar belə xoşa gəlməyən hallarla məşğul olsunlar. Hətta ən zəiflər üçün də mən gün ağladım. Onlara hamamlıda o Məmlinin zadın növələri var idi, Tofiq var idi. İndi mantyor işləyir. Onlar da ləyib oxuyurdu. Onları mənə apardım Sibdaqdan traktor kursuna qoydum. Orada oxudular. Hamısı traktorçu oldu. Neçələri o rüqtarandan sonra gəlib bizim kəndimizdə həm traktorçu işlədilir, həm də bir mütəxəssis kimi belə. Cavanlara məsləhətiniz nə olar? Cavanlara, indiki cavanlara məsləhətiniz nədir? Məsləhətim odur ki, həyatın nəbzini tutmağı bacara bilsinlər. Valideynlərinin
himayəsində valideynlərinə hörmətli olsunlar. Hər bir uşaq öz valideynlərini öz canından artıq sevməlidirlər. Vətənimizə, vətənimiz yolunda belə ana kimi, anaya bəslədiyim münasibəti vətənimizə də bəslədi. Bunun sayəsində xoşbəxtlikdən bizim kəndimizdən Qarabağrunda gedən döyüşlərdə bir neçə nəfər də şəhidlərimiz oldu. Bunlardan dadının Qəmbərin oğlu milli qəhrəmandı. Sonra Alxazın oğlu şəhid oldu vətən yolunda. Sonra Məhərrəmin oğlu Aliyev Məhərrəmin qara kişinin nüvəsi. O Cəmil vətən yolunda şərəf nişanı ordeni alıb ola ki, mən bildiyimə. Ondan sonra Qaranın oğlu. Bunlar da vətən yolunda, Qarabağ uğrunda gedən döyüşlərdə şəhid oldu. Özü də elə belə xalqımızın həm adını şöhrət gətirən faktlardır. Həm də ki, məsələn, xalqımızın öz vətəninə olan münasibətini tərənnüm etdiyi ən gözəl nümunədir. Başqa deyəcəyiniz var mı özünüzün demək istəyəcəyiniz şeylər? Deməyə sözüm çoxdur. Belə ki, xalqımızın qabaqçı adamların xalq üçün tutduğu vəzifədən istifadə edərək öz qayğısını əlindən gələn köməyi, qayğısını əsirgəməməlidir. Düzgün yol göstərməlidir. Bunlardan rəhbər vəzifələrdə indi çalışanlarımız var. Daha özlərini kənara çəkib təcrü dolunmuş vəziyyətdə saxlanmasını. Onlar əllərindən gələn köməyi eləsinlər. Həm ümumi xalqımıza, həm də Arçut cəmaatına. Çox sağ olun Məhəmməd müəllim. Sizə də əziyyət verdi. Allah sizdən sağ olun.